Bu dərsimizdə biz Qəznəvilər dövləti haqqında danışacağıq. Ərəb xilafətinin dağılmasından sonra Mərkəzi Asiyada qeyd etdiyimiz kimi əsasən üç dövlət, Samanilər, Qaraxanilər və Qəznəvilər dövləti yaranmışdı. Bunlardan ən ilkini yaranan Samanilər idi. Artıq 9-cu əsrin ortalarında demək olar ki, xilafətin daxilində türklər hərbidə öncül bir rol oynamağa başladılar. Və yavaş-yavaş Abbasilərin zəiflədiyi dövrdə artıq türklər demək olar ki, həm siyasi hakimiyyəti də yavaş-yavaş ələ keçirməyə başlayırdılar. Türklər qeyd olunur ki, əvvəllər Ərəb və Fars əsilli vilayət hakimlərinin qulamları olmuşdular. Qulam nə deməkdir? Əsas həmin məsələyə baxaq indi. Qulam sözünün mənası daha doğrusu Ərəbcədən qul, kölə anlamına gəlir. Türklər də xüsusən Samani dövlətinin ordularında xidmət edirlər. Əvvəllər təbii ki, Samani saraylarında qulam kimi xidmət göstərirlər, onların ordusunda xidmət edirlər və təcrübə toplayırlar orada artıq. Nəhayət, artıq Samanilərin son zamanlarına yaxın 9-cu əsrin ikinci yarısında Samani, daha doğrusu üzr istəyirəm, 10-cu əsrin ikinci yarısında Samani dövlətin daxilində baş verən müəyyən çəkişmələrdən türk qulamları hakimiyyəti ələ almağa çalışırlar. Bunlardan bir qismi müəyyən çıxışlarla hakimiyyəti ələ almaq istəyir, amma Qəznəlilər belə etmir. Qəznəlilər ordularını, xüsusən Attitəkin tərəfdarlarını və ordularını toplayır, gəlir Qəznə şəhərində məskunlaşacaq və orada dövlətin əsasını qoyacaqdır. Attitəkin hakimiyyəti dövrünə keçməmişdən əvvəl biz türklərin İslam dinini qəbul etdiyidən sonra onların cəmiyyətində İslam dininin qəbul edilməsi hansı dəyişikliklərə rəvac verdi, bunlara birinci baxaq biz. Əsasən, həm Qaraxanlılarda, həm də ki, Qəznəlidə İslam dininə keçdikdən sonra artıq o köçəri və yarım köçəri həyat tərzi ikinci plana keçdi və əhali əsasən oturaq həyat tərzinə tam şəkildə keçmiş oldu. Şifahi xalq ədəbiyyatı öz yerini yazılı ədəbiyyata vermiş oldu. İslamın yayılması ilə və İslamın təsiri ilə bir sıra elm sahələri də inkişaf etmiş oldu. Biz Qaraxani dövlətində qeyd eləmişdik bunu. Digər bu müsbət deyil, əslində biraz mənfi cəhətdir. İslam dininin türklər tərəfindən qəbul edilməsindən sonra artıq ərəb dili mənimsənilməyə başlandı və ərəb qrafikası, ərəb əlifbası mənimsənilməsi nəticəsində türk əlifbası artıq yavaş-yavaş sıradan çıxmış oldu. İndi isə Attitəkinin hakimiyyəti dövrünə baxaq. Bildiyimiz kimi Attitəkin Qəznəli dövlətinin yaradıcısıdır və Samanilər dövlətinin tərkibində baş verən o qarışıqlıqdan istifadə edir. Türk əsrli əsgərlərini də toplayır, Əfqanistanın Qəznə şəhərinə gəlir və orada məskunlaşır. Ora gəldikdən sonra yerli hakimləri kənarlaşdırandan sonra artıq Qəznəni demək olar ki, idarə etməni tam şəkildə ələ keçirir. Və 962-ci ildə Qəznəli dövlətinin əsasını qoymuş olur. Qəznəvilərin isə ən qüvvətli hökmdarı Sultan Mahmud Qəznəvidir. Sultan Mahmud Qəznəvi 998-ci ildə hakimiyyətə gəlir və 1030-cu il vəfatına qədər hakimiyyətdə olur. Sultan Mahmud Qəznəvinin hakimiyyəti dövründə hakimiyyətə çıxdıqdan bir il sonra, yəni 999-cu ildə Qaraxanilərlə müştərək şəkildə Samanilər dövlətinin varlığına son qoyur və Xorasan, Xarəzim, Sistan və Əfqanistanı tabi edir. Bir sonraki slaytda bunların hamısını xəritə üzərində biz baxacaq bunların hamısına. Bir daha qeyd edək, Samanilər dövlətinin varlığına son qoyulması nəticəsində Xorasan, Xarəzim, Sistan və Əfqanistana tabi edir. Sultan Mahmud Qəznəvinin ən çox diqqətini cəlb edən torpaqlar Hindistan torpaqları idi. Ona görə dayanmadan Hindistan torpaqlarına yürüşlər edirdi, basqınlar edirdi. Və bunun nəticəsində Sultan Mahmud Hindistanın şimal və şimal qərbində yerləşən məhsullar torpaqları Qəznəli dövlətinin tabiçiliyinə keçirmiş oldu. Sultan Mahmud Qəznəvi artıq Reydə, Həmədanda və İsfahanı da həmçinin Qəznəli dövlətinə birləşdirməli, demək olar ki, Qərbi İranı ələ keçirmiş oldu. Və ölümünə yaxın, hakimiyyətinin sonlarına yaxın, Oğuz Səlcuq tayfalarının Xorasanda məskunlaşmasına icazə verir.
Sultan Mahmud Qəznəvinin ölümündən sonrakı hadisələrə birazdan dəyinəcək. İndi burada dediyimiz o yer adları ki var, onları xəritə üzərində də baxaq biz. Birinci qeyd etdik ki, Samanı 999-cu ildə Samanlar dövlətinin varlığına son qoyulması nəticəsində əsasən 4 ərazini ələ keçirdi. Xorasan, Xarəzm, Əfqanistan və Sistan. Ki, xəritədə də həmin yerlər işarələnmişdi. Daha sonra Hindistanın şimal qərbindəki məhsuldar torpaqları ələ keçirtdi və bir də Rey, Həmədan və İsfahanı ələ keçirməklə qərbi İrana yerlənmiş oldu. Sultan Mahmud Qəznəvi ölür və 1030-cu ildə ölür. Sultan Mahmud Qəznəvinin ölümündən sonra hakimiyyət uğrunda mübarizə şiddətlənir və bu da istər-istəməz hər bir dövlətdə olduğu kimi Qəznəvilərdə də dövlətin zəifləməsinə gətirib çıxarır. Və 1040-cı ildə Mərv yaxınlığında Dəndənəkan adlı yerdə Səlcuqlarla Qəznəvilər arasında Dəndənəkan adlı döyüş baş verir və bu döyüşün nəticəsində Qəznəvilər məğlub olurlar. Qəznəvilərin məğlub olması Qəznəvilərin artıq süqutunun bir növ başlanğıcını qoymuş olur. Səlcuqlar bundan sonra artıq öz torpaqlarını və ərazilərini genişləndirirlər. 12-ci əsrə qədəm qoyduğumuz zaman isə artıq qurulu tayfaları və Qəznəvilərin münasibətləri kəskinləşir. Yəni, pis nöqtəyi nəzərdən kəskinləşir, pisləşir. Və qurulular get-gedə artıq Qəznəvilərə nisbətdə daha da qüvvətlənirlər və Qəznəvilərin paytaxtı Qəznə şəhərinə hücum edirlər. Qəznə şəhəri qurular tərəfindən tutulur, işğal edilir və məcburən artıq paytaxt Qəznədən Lahor şəhərinə köçürülmüş olur. Müəyyən müddət paytaxt Lahorda qalsa da Qəznəvilər qurulu hücumlarından demək olar ki, xilas ola bilmirlər və aramsız hücumlar nəticəsində 1187-ci ildə Qəznəvi dövləti süqutə uğramış olur. İndi isə Qəznəvi dövlətinin bəhs etdiyimiz, yəni bu dərsimizdə keçən xronologiyalarına baxaq, görək hansı xronologiyalarla biz rastlaşdıq və təbii ki, ardıcıllıqla. 962-ci ildə qeyd etdik ki, Alptəkin Qəznə şəhərini ələ keçirdir və yerli məmurları, yerli hakimləri kənarlaşdırır və özünün hakimiyyətini elan etməklə Qəznəli dövlətinin əsası qoyulmuş olur. 998-ci ildə isə Sultan Mahmud hakimiyyətə gəlir. 999-cu ildə hakimiyyətinin 2-ci ilində Sultan Mahmud Samanlar dövlətinin varlığına Qaraxanlərlə birlikdə son qoyur. 1040-cı ildə Dəndənəkan döyüşündə Qəznəvilər Səlcuqlara məğlub olurlar və 1187-ci ildə qurulu tayfaları Qəznəvilərin sonuncu paytaxtı Lahor şəhərini ələ keçirdilər və bununla da Qəznəvilər dövlətinin varlığına son qoyulur.